Bütün günü ayaq üstəsiniz, mağazada satıcı, saç ustası, müəllim və ya oturaq iş şəraitiniz var və buna görə axşamlar ayaqlarımız ağrıyır və şişkinliyə əmələ gəlir. Ayaqlar hərəkətsiz olduqda qan axını pozulur və venalarda problem yaranır. Gündə bir dəfə Detralex qəbul etdikdə ayaqlarda əmələ gələn ağrı, şişkinlik və ağırlıq hissi aradan qaldırılır. Yerli müalicə üçün nəzərdə tutulan məlhəm və gellər yalnız varikoz xəstəliyinin əlamətinə təsir göstərir. Xəstəliyin gedişatına təsir göstərmir. Detralex isə xəstəliyin səbəbinə təsir göstərərək həm xəstəliyin əlamətlərini, ayaqlarda olan ağrı, ağırlıq hissi, şişkinliyi aradan qaldırır, həm də xəstəliyin inkişafını dayandırır. Venoz xəstəliyinin bütün mərhələlərində Detralex ən çox tövsiyə olunan dərmandır. Həm beynəlxalq, həm də yerli mütəxəssislər tərəfindən Detralex ayaqlarınız üçün sağlamlığa qovuşmağa istifadə edə bilərsiniz. Mən də Nurana öz növbəmdə öz təşəkkürümü bildirirəm və Detralex-ə, xüsusi sponsorumuza və qeyd etmək istəyirəm ki, hörmətli tamaşaçılar, bu gün mayın 13-ü Cənubi Arabiya efirində Səhər Ekspresidir. Səhər Ekspresimizdə biz bilirsiniz ki, hər zaman vətənimizin ərazi bütövlüyü uğrunda canını fəda edən, son nəfəsinə dək döyüşən, Qarabağ uğrunda şəhid olan şəhidlərimiz haqqında danışırıq və həmçinin də vətən müharibəsində igidlik göstərən və bu şəhidlərimizin silahdaşları olan qazilərimizdən, vətən müharibəsi iştirakçılarından danışırıq. Bugün isə maraqlı bir qonağımız var və bu qonağımız bizim vətən müharibəsində bildiyiniz kimi misilsiz xidmətlər göstərən, hərbçilərimiz qədər döyüş meydanında, düşmənlə üz-üzə səngərdə irəliləyən, addımlayan o torpaqları bizə qaytaran oğullarımızdan biri də axalatlı qəhrəmanlarımız oldu. Həkimlərimiz oldu, ön cəbhədə olan həkimlərimiz və həmçində arxa cəbhədə, bax, xəstəxanalarda yaralı bizim hərbçilərimizə ikinci dəfə həyat bəxş edən həkimlərimiz oldu. Onlara öz təşəkkürümüzü bildirir və bu həkimlərin sırasında isə şəhidlərimiz də oldu. Onların hər birini ehtiramla anırıq, ruhlar qarşısında baş əyirik və bugün də Biləsuvar rayonundan bizim qəhrəman axalatlı igidimiz qonağımızdır və bu qonağı yenə qeyd etmək istəyirəm ki, bugün bizim görüşümüzün baş tutmasında bizim əməkdaşımız olan, həmkarımız olan Samir Qurbanov və bizim vətənpərvər, qeyrətli, xüsusilə də bax, bu qazilərin, necə deyirlər, tamaşaçılara görüşünü bilavasitə təşkil edənlərdən biri Vüsal qardaşımızdır. Mən Vüsal qardaşıma da öz təşəkkürümü bildirirəm. Və keçisi almaq istəyirəm ki, axalatlı qəhrəmanımız silahlı qüvvələrinin hərbiçisi kimi, silahlı qüvvələrinin tibb işçisi kimi vətən müharibəsinə qatılan qəhrəman qardaşlarımızdansınız. Və Ruslan, istəyərdim ki, özün haqqında, tərcümə alın haqqında tamaşaçılara məlumat verək və istəyərdim sizi bir qədər yaxından tanıyaq. Mən dəyər bir izzət təşəkkür bildirirəm, çox sağ olun. Mən Qurbani Ruslan Qulamoğlu, 16 may 1993-cü ildə Biləsuvar rayonunun Nərmankan kəndində anadan olmuşam. 1999-cu ildə həmin Çinin yol çoğlarına orta məktəbə daxil olmuşam. 2010-cu ildə həmin məktəbi bitirib, öz arzumu ilə, vətənə olan sevgimi ilə, vətənpərvərliyim ilə hərbi tibb fakültəsinin hərbi tibb məktəbinə daxil olub. 2012-ci ildə həmin fakültəni bitirib, ensaylı hərbisi, Füzulidə olan ensaylı hərbisinin tibb məntəqəsinin felçer kimi xidmətimi davam etdirməyə təyinatımı almışam. Aprel döyüşlərinin iştirakçısı olmuşam. 2017-18-ci ildə Qırmızı Xaç tərəfindən kurslara dəvət olmuşam. 2020-ci ildə sentyabrın 27-sində başlayan döyüşlərdə iştirak eləmişəm. Füzulidə yerləşən ensaylı hərbi hissənin Qaraxanbəyli istiqamətində gedən döyüşlərdə hərbi hissəmizin ilk dəfə Ohaniyan xəttin hərbi hissəmizin şəxsiyyət tərəfindən yarılıb. Mən də orada öz həkim kimi öz fəaliyyətimi göstərmişəm. Və oktyabrın 10-da gecə radələrində bizə məlumat verildi ki, yaralımız vardı. Mən yaralını götürməyə gedən zaman sürücümüz Hüseyno Pərvində ikimiz bir yerdə bizim ambulansı vuruldu. Həmin vaxtı ikimiz də yaralandıq. Yaralandan sonra həmin vaxtı bizi Füzulidə yerləşən hospitala, Əhməd bəylə yerləşən hospitala təxliyə olundu. Oradan vertolyotla təxliyə olunduq Bakıya. Və Azərbaycanda bir neçə əməliyyat keçirdəndən sonra qardaş ölkə Türkiyə Yaşad Fonu tərəfindən göndərildim. 3 ay orada qaldım, çanağıma endoprotez əməliyyatı keçirildi. İndi şükür Allah, səhətim yavaş-yavaş düzəlir. Sağ olsun Ali Baş Komandanımız, dövlətimiz, millətimiz Yaşad Fonduna çox gözəl dəstək olur, ianələr olunur.
onlar da bizim sağlamlığımızı qayğısında durur. Çox sağ olun. Çox sağ olun. Bizə təşəkkür edin. Sualı təqdim etməzdən əvvəl o xüsusilə sonuncu cümlənin üzərində dayanıram. Biz necə ki bu vətən müharibəsində 44 günlük vətən müharibəsində həmrəy olduq, bir olduq, ordumuzun yanında olduq, ürəyimiz ordumuzla döyündü və Yaşat Fonduna da bugün təbii ki təkcə Azərbaycanda deyil, Azərbaycandan hüdudlarından kənarda olan soydaşlarımız da ianələr göndərərlər, maddi yardımlar edərək baxsın kimi qəhrəmanların müalicəsinə, onların əməliyyatlarına və bir sözlə sağlamlıqlarının qismən də bərpa olunmasına dəstək göstərirlər. Qeyd elədin ki, bax biz döyüş meydanında düşmən bizim ambulansı vırdı. Bax bu doğrudan da bir daha mənfur düşmənin, işğalçı, terrorçu Ermənistan ordusunun, dövlətinin mən deyərdim ki, bir daha xislətini ortaya qoymuş oldu. Onlar müharibə qaydalarına hər zaman zidd hərəkət etdilər. Baxmayaraq ki, müharibədə əgər belə bir xüsusi qaydalar var ki, tip işçisinə, tip personalına və xüsusilə avtomobilinə atəş açmaq xüsusilə qadağandır və necə deyirlər yol verilməzdir. Buna baxmayaraq düşmən hər halda necə ki biz müharibə günlərində də gördük bunu din sakinlərimizə, bizim şəhərlərimizə, xüsusilə gecə saatlarında atılan mərmilər, qətlə yetirilən insanlarımız bax bir daha erməni xislətinin dünyada doğrudan da mənfur düşmənimizin kimliyini ortaya qoymuş oldu. Düzdür, bəli, həkimlərimizə ax xalatlı qəhrəmanlarımızı adlandırmaq olar. Yenə də mənfur düşmən, yəni hər zaman ax xalatlılarımıza, yəni bütün dinc əhalimizə də mənfur düşmən atəş açırdı. Artilleriyalarından dinc əhalimizə də yəni atəş açılırdı. Yaralıları, şəhidləri qoymurdular meydandan götürür. Bəli, bəli, heç imkan vermirdilər nə yaralılarımızı, nə şəhidlərimizi döyüş meydanından çıxarmağa. Biz hər zaman bir şəhidlərimizin götürüləndə hər zaman sifətində, hər birinin sifətində bir gülüş var idi. Yaralılarımız, o qədər yaralılarımız, əsgərlərimiz olurdu ki, baxırdın görür ki, yaralanıb, elə ciddi bir problem var. Hal-hazırda deyirdi ki, həkim, mənim bir şeyim yoxdur. Mən, yəni, narahatçılığım yoxdur. Biz neçə dəfələrlə oldu ki, yaralıları götürməyə gedən zaman bir meşəlik deyilən ərazi var idi Füzulidə. Həmin vaxtı bizim maşınımızın yenə artilleri nəticəsində vırıldı. Təzdən biz o həmin yaralını da götürdü. Öz həkim yoldaşlarımızla təzdən sığınacaqda bir saatdan çox gözləyərək yaralıya orada yardım göstərdi. Yaralılarımız da hər zaman bir təsəlli kimi, biz həkim olsaq da bizə bir təsəlli verirdi ki, həkim mən narahat deyiləm, məndən arxayın olun, o, Allah ordumuzu qorusun, Allah şəhidlərimizi rəhmət eləsin. Amin, amin qardaş və qeyd etmək istəyirəm bir daha, doğrudan da bizim ax xalatlı qəhrəmanlarımız da hərbçilərimiz qədər könüllü, İgillərimiz qədər bax, döyüş meydanda iştirak edən qəhrəmanlarımız kimi fədakarlıq göstərdilər. Öz həyatlarını riskə atdılar. Bəzən mən qeyd etmək istəyirəm ki, təkcə hərbiçi sizin kimi həkimlərimiz deyil, hələ mülkdə də çalışan xəstəxana palatlarını səngərlərlə dəyişən bax, bizim qəhrəmanlarımız var idi. Bunların içində Turqutu mən ehtiramla, şəhid Turqutumuzu ehtiramla yad etmək istəyirəm. Turqut kimi neçə qəhrəmanlarımız və söhbətimizin əvvəlində qeyd etdiyim kimi 159 bizim tibb işçimiz Vətən müharibəsində igidlik göstərdi. Səlimzadə Kənan. Buyurun, adlarını çəkək. Səlimzadə Kənan da var idi. Allah şəhidlərimizi rəhmət eləsin. O da ilə yaralı əsgərimizi yardım göstərdən zaman mənfur düşmən tərəfindən vırılmışdı həkimdə. Allah rəhmət eləsin şəhidlərimizi. Daha çox hansı istiqamətlərdə hərəkətdə ola bildiniz? O həkimlər kimi və yaxud da o ümumiyyətə öz qəhrəmanlığınızı da göstərdiniz? Ən çox bizim hərbi hissəmiz, insali hərbi hissəmiz Füzuli istiqamətində, Qaraxanbəyli istiqamətində, Merdinli idi, yəni Füzuli istiqamətində gedən döyüşlərdə iştirak elədi. Ən çox orada, onda bilə, o da elə ağır döyüşlərdən biri idi. Bir daha qeyd etmək istəyirəm ki, 9 şəhid həkimimizi, onlardan biri də indi yadıma düşdü, Adil Əfəndiyev. Adil Əfəndiyev də elə son sözü bu olmuşdu ki, ailəsinə həkimlər təkcə yerdə deyil, göydə də həkimlərə hər zaman ehtiyac var. Belə bir ailəsinə onun kiçik bir şüarı olmuşdu. 9 həkimimizi, 7 felçer işçimizi və 27 sanitar işçisi olan şəhid
qəhrəmanlarımızı hörmətlə anırıq. Onların ailələrinə Allahdan səbir diləyirik və sizin kimi qəhrəmanlardan qeyd etmək istəyirəm ki, onların silahdaşları olan neçə-neçə qəhrəman oğullarımıza döyüş meydanında yaralı igidlərimizin təxliyə olunmasında sizin də zəhmətiniz olub. Ruslan, fəxr edirik sizinlə. Həm aprel döyüşlərinin qəhrəmanıdır Ruslan, həm də vətən müharibəsi iştirakçısıdır və qazisidir. Allahdan sizə möhkəm can sağlığı arzulayırıq və son olaraq istəyirdim ki, medalların barədə tamaşaçılara məlumat verək. Mən döyüşlərdə yanından sonra sağ olsun dövlətimiz tərəfindən mən 52-ci qrup 50 təyin oldum mənə və Ali Baş Komandan tərəfindən cəsur döyüşçü Füzulinin işğalına azad olmasına görə medal, qüsursuz xidmətlərə görə 3-cü dərəcəli medal, 150 Azərbaycan üçün yaranmasına görə 150 və 95 illik yubiley medallarla tərtib olunmuşam. Fəxr edirik qardaşınızın da. Fəxr edirik. Bir daha təşəkkür edirəm. Dəvətimizi qəbul etdin. Bugün tamaşaçıların sizin kimi qəhrəmanları, xüsusilə ağ xalatlı bizim qazilərimizi daha yaxından tanımaq imkanı oldu. Bugün hörmətli tamaşaçılar qeyd etmək istəyirəm ki, Səhər Ekspresində bizim qəhrəman qonağımız Biləsuvarlı ağ xalatlı qazimiz, həkimimiz Ruslan Qurbanov idi.